Salam əziz izləyicilər. İndi sizə güvən dərsi vəsaiti üzrə izahlı məsələlər üzərində məlumat bölməsinin izahını verəcəm. Keçən videomuzda həllin əmsalı və faizli qatılı haqqını izah eləmişdim. İndi isə davamını izah edəyim. Deməli, faizli məlumun qatılığının dəyişməsi. Buradan başlayıram. Deməli, hər hansı bir məhlulu durulaşdırdıqda və ya qatılaşdırdıqda onlara uyğun düsturlar olur. Yəni, bu düsturlar üzərində hesablayıraq. Məhlulu durulaşdırdıqda nə deməkdir? Yəni, məhlul üzərinə su əlavə etsək və yaxud məhlulun üzərinə məhlul əlavə etsək, amma özündən duru məhlul, bu zaman məhlul durulaşır. Bir də məhlulun qatılaşması nə deməkdir? Məhlulun üzərinə həll olan maddə əlavə etsək və yaxud məhlulun üzərinə özündən qatı bir məhlul əlavə etsək, bu zamanda məhlul qatılaşır. Bir də məhluldan su buxarlandırdıqda da qatılığı artır, məhlulun qatılığı. Və yaxud məhluldan maddə ayırdıqda, maddə, du, məsəl üçün məhlulda duz çöktürüldükdə, bu zaman yenə içində həll olan maddə azaldığına görə qatılıq azalır. Yəni, bunlar da müəyyən düsturlarla hesablayıraq. Deməli, belə bir düstur var. Omega son bərabərdir. M1, omega 1, üstə gəl M2, omega 2. Bölünsün M1, üstə gəl M2. Bu məhlulların qarışdırılması zamanı bu düsturdan istifadə olunur. Əgər biz məhlula su əlavə etmişiksə, burada suyun faizi 0 götürülür. Məhlula həllula maddə əlavə etmişiksə, həllula maddənin faizi 100% götürülür. Yəni, burada onun omegası 100% gedəcək. İndi burada məsələyə baxaq. Deyir, 200 qram 10% natrium hidroksid məhluluna, 300 qram 20% natrium hidroksid məhluluna əlavə etdikdə son məhlulun qatılığını hesablayın. Yəni, burada M1 200-dür, omega 1 10%-dir. M2 300-dür, omega 2 20%-dir. Və bizdən də omega sonu soruşur. Yəni, 2% qatılığı. Bu da həmin düsturda qoyuruq yerinə. M1 omega 1 üstə gəl, M2 omega 2, məxrəzi də M1 üstə gəl, M2. Qoyub yerinə hesablayıraq. Yəni, sadə düstur üzərindədir. Sonra növbəti məsələdə. Deyir, 200 qram 20% duz məhluluna 50 qram su əlavə etdikdə neçə faizi məhlul alınar? Bayaq qeyd elədiyim kimi, su əlavə etdikdə suyun faizi 0 götürülür. Burada M1 200-dür, omega 1 20%-dir. M2 50-dir, suyun faizi isə 0,7-dir. Görə omega 2-də 0%-dir və yenə omega sonu soruşur. Yenə deyilənlər hər birini qoyuruq yerinə, bayaqçı düsturla hesablayıraq. Və yaxud belə bir düstur da var, məhlula su əlavə etdikdə və yaxud məhluldan su buxarlandırdıqda bu düsturlarda hesablama olur. M1 omega 1 eyni şeyə gəlir sıfır axırda. M1 omega 1 bərabərdir. M1 üstə gəl M su vurulsun omega son. Məsələn, bu deyiləni biz bu düstur üzərində hesablayaq. Deyir, 200 qram 20% duz məhluluna 201-dir, 20%-dir, omega 1-dir. 50 qram su əlavə etdikdə, bu da M su da 50 qramdır. Demək, 200 vurulsun 20. Yazırıq 200 vurulsun 20 bərabərdir. Mörtərzədə M1 200-də 200 üstə gəl. M su da 50-dir. 50 vurulsun omega son. Buradan da omega sonu tapmalıyıq. Omega sonu tapmaq üçün, deməli, əvvəlcə hesablayaq. 220 mövran diləyəcək 4000 bərabərdə 200-ün üstünə 50-250 vurulsun omega son. Buradan da omega son. Bərabərdir 4000-i bölür 250-yə. Bu deyəcək 16%. Yenə də eyni cavab alınır. Yəni, həmin düsturda həmin anlamı gəlir ilə sadəcə bu formada hesablama olar. Ya suyun faizini 0 götürürük, bu düsturda hesablayıraq. Ya da məhluda su əlavə etməyin düsturu budur. Məhludan suyun buxarlanma düsturu deyəndə isə yəni, burada plus əvəzinə minus olacaq. M1 çıxılsın, M-su olacaq. Demək, burada 300 qram 20% duz məhlulundan 100 qram su buxarlandırdıqda neçə faiz məhlul alınır? Bu düsturu eləsək, çıx M-su. Onda 300 vurulsun 20, yəni M1 omega 1-in yerinə 300 vurulsun 20, yəni 6000 bərabərdir.
100 gram su buxarlandırdıqda, yəni M1 çıxılsın M su mürtəzi 300-dən 100-ün çıxanda 200. Burasının omega son. Burada da omega son bərabərdir. 30. Deməli faiz olacaq 30. Və həminki qayda da yenə suyun faizini sıfır götürəndə cavab edir 30. Növbəti məsələdə deyir 8 gram 10% şəkər məhluluna 10 gram şəkər əlavə etdikdə neçə faizli məhlul alınır? İndi bu dəfə həll olan maddədən əlavə olunubdur. Həll olan maddədən əlavə olanda da bayaq dediyim kimi burada həll olan maddənin faizi 100% götürülür. Yəni omega 2, yəni bu M2-dirsə 10 gram M2-dir. Omega 2 100% olur. Çünki həll olan maddə özü sırf 100%-dir. Onda da yenə düsturda qoyulub yerinə hesablanır. Eyni qaydada 100 gram X çıxarıldıqda, yəni məhuldan həll olan maddə ayrıldıqda, onda da həmin düsturda çıxılsın olur və yenə hesablanır. Amma yenə bir dənə düstur, yəni ona aid yazaq. Məhulla həll olan maddə əlavə etdikdə bu düsturdan istifadə olunur. Deməli, M1, omega 1, üstə gəl. M həll olan, vurulsun 100, bərabərdir. M1 üstə gəl, M həll olan, vurulsun omega son. Omega son. Məhulla həll olan maddə əlavə etdikdə bu düsturdur. Həll olan maddə çıxarıldıqda isə burada üstə gəl yerinə hər iki tərəfdə çıxılsın olacaq. İndi burada birinci məsələyə baxaq. 80 qram 10% şəkər məhluluna. Yəni burada 80 M1-dir, omega 1 10%-dir. 10%. İndi 10 qram şəkər əlavə etdikdə burada M həll olan yerinə 10 qram yazacaq. Deməli 80 vurulsun 10, M1 omega 1 80 vurulsun 10, yəni 800 üstə gəl. M həll olan vurulsun 100, yəni 10 qram idi, onu da 100-ə vuranda 1000 bərabərdir. M1 üstə gəl M həll olan, yəni 80 üstə gəl 10, yəni 90. 90. Vurulsun omega son. Buradan da 80 ilə 1800, omega sonla bərabərdir. 1800 də 90-a böləndə eləyəcək 20%. Eyni qaydada digər məsələdə də, yəni üstəgəl yerinə çıxmayasaq həll edə bilərik. Sonra bir də qarışdırma məsələləri var. Burada deməli eyni maddənin iki müxtəlif qatılıqlı məhullarının qarışdırılması, məhul ilə suyun qarışdırılması, məhul ilə məhulda olan maddənin əlavə kütləsinin qarışdırılması. Burada deməli çarpaz üsulu deyirlər, diaqonal üsulu deyirlər, paket üsulu deyirlər, yəni bu üsula. Burada deməli omega 1, omega 2, ortada da omega son yazırıq və omega son omega 1 ilə omega 2-nin arasında yerləşir. Yəni burada ya omega 1 böyük olur, omega sondan, o da omega 2-dən böyük olur. Ya da omega 2 böyük olur omega son, o da böyük omega 1. Yəni omega son üçün faizli qatılıq aralıqda ortada yerləşməlidir. Və belə çarpaz şəkildə yazanda böyükdən kiçik çıxırlar. Əgər omega 1 böyükdürsə omega sondan, deməli omega 1-dən omega son çıxılacaq. Onda omega sonda omega 2-dən böyük olacaq, yəni arada yerləşdiyinə görə. Onda burada da omega son çıxılsın, omega 2 yazılır. Və burada aldığımız cavabların bir-birinə nisbəti M1-in M2 olan nisbətinə bərabər olur. Yəni burada yaza bilərik ki, M1 bölünsün M2. Yəni burada qeyd edə bilərik ki, M1 bölünsün M2 bərabərdir. Verilən omega son çıxılsın omega 2-nin. Omega son çıxılsın omega 2-nin. Omega 1 çıx omega son olan nisbəti. Yəni bu şəkildə. M-lərin də nisbətini soruşur məsələlərdə. Yəni bu şəkildə yazırıq biz. Ona izahlı tapışırıqa baxaq. Deməli, deyir 500 qram 30% məhlul almaq üçün 20% və 45% məhlulların hər birində neçə qram götürülməlidir? 30%-li almaq üçün deyirsə, 30 burada omega sondur. Yəni, yekun faizli qatılıqdır. 30-u yazırıq biz ortada. 20 və 45 isə, yəni hərəsi bir kənarda yazılır. Və dediyim kimi, böyükdən kiçik çıxılır. Yəni, burada 45-30-dan böyük olduğuna görə 45-dən 30-dan çıxırıq 15. 30-20-dən böyük olduğuna görə 30 çıxılsın, 20 bərabərdir 10. Və dediyim kimi,
15'in 10'a nisbəti. Burada da yıxsar geçsə 5'e qalır 3'ün 2'ye. Yəni hələ ki nisbət kimi yazım burada. Yəni 3'ün 2'yədir. İndi məsələn davamına baxaq. Deyir 500 gram 30% məhlul almaq üçün 20% və 45% məhlulun hər birindən neçə qram götürülməlidir? İmum məhlul 500 gramdır. Və dediyim kimi bu nisbət kimi götürəcək biz bunu. 3'ün 2'yə olan nisbəti, küllələr nisbəti. Onda biz bunu belə yazarıq. Deməli, M1'in M2 olan nisbəti 3'ün 2 olan nisbətinə bərabərdir. Və biz bunu x-nə ifadə edəsək, 3x üstə gəlir 2x bərabərdir 500'ə. Onda 5x bərabərdir 500'ə, x də bərabərdir 100'ə. Onda x əgər 100'dürsə, 3x olacaq. 300'ə vuranda 300, 2x olacaq, 200'ə vuranda 200. Deməli, birindən 300, digərinə isə 200 qram alaraq götürərik. Deməli, 3 olandan, yəni 300, 2 olandan isə 200 cavab olacaq bu. Sonra, indi bizdən yekunda da nəyi soruşur? Deyir, hər birini 3 qram götürməlidir. Bəli, ayrı-ayrılıqda birinə 300, birinə 200-dür. Burada da yəni biraz daha uzun hesablayıblar. Yəni bu daha asandır mən dediyim yol. Yəni ümumi 30'u qoyub yerinə düstur şəklində. Bu da ikinci bir üsuldur. Yəni bu şəkildə də hesablamaq olar. Amma bu üsul yəni ən asandır, daha rahat üsuldur. Sonra izahla tapışırıq. Bir etil spiritinin su ilə əmələ gətirdiyi 20% məhulla aşağıdakılara əlavə etdikdə ilkin məhulun qatılığı necə dəyişər? Deməli, etil spiritinin su ilə əmələ gətirdiyi 20% məhluldur. İndi baxaq, bir-bir əlavə edək yəni fikrimizdə. Nəzərimizi bunları əlavə etsək, görək faizli qatılıq artacaq, yoxsa azalacaq, yoxsa dəyişməyəcək. Yəni, biz bu cavabları verəcək. Deməli, birinci, saf su. Əgər biz məhlula saf su əlavə ediriksə, əlbəttə ki, məhlul durulaşacaq və faizli qatılıq, yəni faiz aşağı düşəcək. Onda biz deyəcək ki, məhlulun qatılığı azalar. Yəni 20%-dən aşağı düşür, 0-20% aralığında olur. Sonra etil spirti. Etil spirti həlula maddənin özüdür. Həlula maddənin özündən əlavə eləsə 100%-də. Onda məhlulun faizi artacaq. 20%-dən 100%-ə kimi artacaq. Sonra etil spirtinin, amma 100% olunda 20-100 aralığında artır. Tam olaraq 100 olunur, çünki içində su da var. Etil spirtinin suda 10% məhlulu. Biz 20% məhlula, o özündən aşağı faiz, yəni qatı məhlulu, özündən durum məhlulu əlavə eləsək, onda faiz aşağı düşəcək. 20-dən aşağı düşəcək. Onda 10-20 aralığında olacaq üçün faizli qatılıq. Etil spiritin suda 30% məhlulunu əlavə eləsək, deməli, özü 20%-dir, özündən qatı məhlul əlavə eləyiriksə, faiz artacaq. Onda da 20-dən 30 aralığında olacaq. Yəni, faiz artır. Etil spiritin 20% məhlulu. 20%-i 20% məhlulu əlavə eləsək, onda biz deyəcək ki, məhlulun qatılığı dəyişməyəcək. Yenə yekundə 20% olacaq. Yəni, 100% qədər əlavə olanda məhlulun qatılığı dəyişmir. Keçək molyar qatılığa. Molyar qatılıq. Molyar qatılıq, deməli, S hərfi ilə işarə olunur. Və düstur belədir. Nü bölünsün V. Yəni, həll olan maddənin mol sayının məhlulun həcminə olan nisbətinə molyar qatılıq deyilir. Onda nünün vahidi moldur, həcm vahidi litrdir. Molyar qatılığın vahidi olacaq, mol bölünsün litr. Və yaxud böyük M. Yəni, molyar qatılıq, məsəl üçün, veriləcək 5 mol bölünsün litr və yaxud veriləcək 5 M. Yəni, M də molyar qatılığın vahididir. Deməli, məsələyə baxaq. 0,2 mol kalium xlorid suda həll olaraq 500 milli məhlul əmələ gətirir. Məhlulun molyar qatılığını hesablayın. Bizə verib 0,2 mol. Yəni, bu nünün qiymətidir. Yazırıq ki, yəni, nü bərabər 0,2 mol. 500 milli məhlul əmələ gətirir. Bu da məhlulun həcmidir. V də bərabərdir 500 milli. Millini litrə çevirəcək, çünki axırda mol bölünsün litrlə hesablayın deyir. Deməli, 500 milli də minə böləndə 0,5 litr. S də bərabər nü bölünsün V düsturuna görə yerinə qoyanda 0,2-ni 0,5-ə böləndə 0,4 mol bölünsün litr eləyəcək. Sonra 400 milli 0,5 M qatılıqlı xlor turşusu məhlulu hazırlamaq üçün neçə mol H-xlor suda həll edilməlidir? 400 milli V-nin qiymətidir. V bərabər 400 milli litrə çeviririk 0,4 litr. 0,5 M qatılıqlı, yəni S-nin qiyməti veriblər 0,5. M yazıblar, yəni və yaxud mol bölünsün litrdir.
Nübü'nü soruşur. Biz bu düsturda S beraber Nübü olsun ve düsturuna Nübü beraber olur SV'ye. Nübü beraber olur SV'ye. Kuyruk yerine 0 tam 14'ü 0 tam 10'da 5'e vururuz. Yerine kuyruk. O deliyeceğiz 0 tam 10'da 2. Sonra biz biliriz ki madde miktarını biliriz ki nü beraber çitiyen bölünsün böyleyim. Böyle bir düstur var. Ve burada nü'nün yerine koysak onda s beraberdi. Çitiyen bölünsün böyleyim bir. Yani böyle bir düstur alabiliriz. Ve bununla bağlı da meseleler olur. Demeli tezahlı tapşırıqda veribdir ki natrium OH kütləsi 4, məhlulun həcmi 500. Kütləsi deyəndə, yəni kiçiyim 4-dür. Məhlulun həcmi 500-dür. Yenə litrə çevirəndə, millilitrlə verib olur 0,5 litr. Və hansı maddədən söhbət gedirsə, onun kiçiyim veribsə, bizə böyüyüm də lazımdır. Böyüyüm də molyar kütlədir. Böyüyüm, natrium OH-un molyar kütləsi 40-dır. Yəni qeyd edirik ki, MD bərabərdir 40, böyüyüm. Və C bərabərdir, indi dediyimiz düstura görə, kiçiyim bölünsün, böyüyüm bir yerinə qoyub hesablayırıq. Sonra deməli maddənin molar qatılığına əsasən onun tərkibindəki yonların molar qatılığında müəyyən etmək olar. Yəni verib ki məsələdə 0,5 m qatılıqlı dəmir 3 sulfat məhlulunda dəmir 3 müsbət və SO4 2 mənfi yonların qatılığını müəyyən edin. Dəmir 3 sulfat, dəmir 3 sulfatın formulu dəmir 2 SO4 3-dür. Deməlidir 0,5 m qatılıqlı dəmir 3 sulfat məhlulunda dəmirlə SO4 iyonlarının qatılıqlarını ayrı-ayrılıqda bizdən soruşur. Burada neçə dəmir iyonu var? Dəmir 3 müsbət iyonu var. Əlbəttə ki, indeksinə baxırıq ki, 2 mol dəmir 3 müsbət iyonu var. SO4-ün indeksində 3 yazılır. 3 molda SO4 2 mənfi iyonu var. Onda biz bunların qatılığını tapsaq, deməli, hər birində bizə verilən 0,5 m qatılığı indeksindəki rəqəmə vururuq. Baxırıq ki, dəmirin sayı 2 olduğuna görə 2-ni vururuq 0,5-ə. Deməli, dəmir 3 müsbətin qatılığı olacaq 1 mol bölünsün litr. SO4-dən də 3 mol olduğuna görə 3-ü vururuq. Yenə 0,5-ə. Qatılıq 0,5-də elir 1,5 mol bölünsün litr. Bu da SO4 2 mənfi iyonun qatılığıdır. Yəni, bu şəkildə hesablama olar. Sonra növbəti məsələdə nədir? Burada da deyir ki, xlor mənfi iyonların qatılığı 0,6 mol bölünsün litr olan məhulda dəmir xlor 3-ün qatılığını müəyyən edir. Demək, biz bilirik ki, dəmir xlor 3-də 1 molunda 3 xlor mənfi iyonu var. Bu da deyir 0,6 mol bölünsün litr olan qatılıq. Onda biz 0,6-nı özünün sayını 3-ə bölürük. Deməli, bunun 1 molunda 0,2 mol bölünsün litr qatılıq var. Yəni, normalda 0,2 mol bölünsün litr imiş qatılıq. Ki, bunun sayı 3-də 3-ə vuranda 0,6 eləyibdir. Xlor mənfi iyon molyar qatılıq. Sonra, indi molyar məhullarda məhulun üzərinə başqa bir məhlul su əlavə etdikdə faizli məhullara oxşar qaydada, bayaqçı qaydada son məhulun qatılığını müəyyən edə bilərik. Deməli, bu S burada qatılıqdır, molyar qatılıqdır. Bu da elə bir omega son düsturları kimi, burada da S sonun düsturları var. Eyni qaydada orada necə ki, M1 omega 1 üstə gəl M2 omega 2, məxrəzdə də M1 üstə gəl M2 olduğu kimi. Burada da V1, S1 üstə gəl V2, S2, məxrəzdə V1 üstə gəl V2-dir. Yəni, orada M-in yerində burada V-dir, orada omega-nın yerində omega faizli qatılıqdır, S-də molyar qatılıqdır. Yəni, bu düsturlardan istifadə olunur. Su buxarlandırdıqda isə, əlbəttə ki, buxarlama, yəni suyun ayrılması zamanı düsturda işarə çıx olacaq. Çıxma işarəsi. İndi ona aid məsələlərə baxaq. Deyir, 200 milli 0,1 m. H-xlor məhlulu ilə 400 milli 0,125 m H-xlor məhlulu qarışdırıldıqda alınan məhlulun qatılığını müəyyən edir. Deməli, burada V1 200 millidir, S1-də 0,1-dir. Sonra V2 400 millidir, S2 0,125 millidir. Burada, yəni milliləri çevirməsək də, yəni çevirsək də, çevirməsək də eyni cavabı alırıq. Deməli, burada yekunda düstura görə S son bərabərdir. Bu düsturu da yerinə qoyuruq, uyğun olaraq hər birin qiyməti verilir və cavabı hesab verir. Sonra növbəti məsələdə deyir ki, 500 milli 0,6 mol bölünsün litr qatılıqla
məhulla neçə milli su əlavə etmək lazımdır ki, 0,2 mol bölünsün qatılıqlı məhlul alınsın. Deməli, burada 500 milli 0,6 mol bölünsün qatılıqlı məhulla. Deməli, V1 500-dür, S1 0,6-dır. Neçə milli su əlavə etmək lazımdır ki, su əlavə edəndə, deməli, dedik ki, suyun faizi 0 olduğu üçün burada da suyun qatılığı 0 olacaq. Və deməli, yekunda da 0,2 mol bölünsün litr qatılığı məhlul alınsın. Yəni, S sonu 0,2-dir. Və bu düsturda yenə yerinə qoyuruq. S sonun qiyməti var. İkinci həcim yoxdur da. Ona görə, yəni, bu düsturda hesablayırıq. Və yaxud bayaq dediyim kimi, su əlavə edəndə bir düstur demişdim. İndi həmin qaydada buna aid də yazmaq olar. Deməli, S1-V1 bərabərdir. V1 üstə gəl, V su. Vurulsun S son. Bu düsturda məhulla su əlavə olunanda molar qatılın, yəni düsturudur. Məhuldan su buxarlandırdıqda isə çıx V su olacaq. Yəni bu düsturda da indi qoyub hesablama olar. Sonra növbəti məsələdə 0,8 mol bölünsün litr qatılıqlı məhul almaq üçün 0,5 mol bölünsün litr qatılıqlı 500 milli məhulda neçə milli su buxarlandırmaq lazımdır? 0,8 mol bölünsün litr qatılıqlı məhul almaq üçün deyirsə, S son 0,8 olacaq. Burada yerin dəyişimi verir. Ümumiyyətlə, burada səhvlik var. Almaq üçün, yəni yekun S son 0,8 olacaq. 0,8. İndi deyir, 0,5 mol bölünsün litr qatılıqlı 500 milli məhuldan. Yəni, S1 0,5-dir. V1 də 500-dür. Neçə milli su buxarlandırmaq lazımdır? Yenə suyun qatılığı olacaq 0 V2-ni soruşur. Amma buxarlandırmaq deyəndə düsturda minus olur. İndi S-son bərabər S-sonu yerinə 0,8 qoyacaq. Yəni burada 8 bərabərdir. Artıq burada 0,8 ümumiyyətlə yazmayıblar. Hər ikisini 0,5 yazıblar. Yəni ona görə burada səhvlik var. Deməli 500 vurulsun S1 0,5 bura düzdür. Çox V2 vurulsun 0 belə. Yəni bu şəkildə hesablayırıq. Sonra növbəti məsələyə baxaq. Deyir, 400 milli 0,125 m dəmir xloru 2 məhlulu ilə 100 milli 0,2 m dəmir xloru 3 məhlulları qarışdırıldıqda son məhlulda xlor mənfi ionları molar qatılığını müəyyən edin. Deməli, burada baxırıq ki, birinci məhlulda dəmir xloru 2-dir. Dəmir xloru 2-də xlorun sayı neçədir? 2-dir. İndi bizə 0,125 m verdiyinə görə 0,125-i xlorun indeksindəki 2-yə vururuq, edir 0,15 m. Yəni, biz hər ikisində xlorların qatılığını ayrıca tapırıq. Çünki bizdən xlor mənfi ionları molar qatılığını müəyyən etməyimiz istəyir. Sonra ikinci məhulda dəmir xloru 3-dür. Bu da 0,12 m qatılıq verib. 0,12-ni dəmir xloru 3 indeksindəki xlorun sayına, yəni 3-ə vururuq. Bu da 0,6 m olacaq. Ondan sonra artıq aldığımız qiymətlərə qatılıqlar artıq bunlardır. Hər birinin uyğun qatılıqları, yəni S1 0,5, S2-də 0,6-dır. V-lər də ki, V1 400-dür, ilk verilən verilər. V2-də 100-dür. Ondan sonra yerinə qoyuruq və hesab verir qarışdırılanda, yəni son S-son bu düsturla hesablanır. Bir də ki, deməli, molar qatılıqla faizli qatılıq arasında belə bir düstur var. S bərabərdir 10 ρ omega bölünsün m. Buradan omeqanı tapsaq, omega bərabərdir S vurulsun M bölünsün 10 ρ. Yəni, bunlar arasında da məsələlər olur. Və ona aid bir məsələ də veribdir. Deməli, deyir, natrium hidroksidin 3 mol bölünsün litri qatılıqlı məhlulunda ρ bərabərdir 1,2 qram bölünsün kub santimetr maddənin kütlə payını müəyyən edin. Yəni, 3 mol bölünsün litri qatılıqlı S bərabərdir 3-ə. Ronu 1,2 veribdir və bizdən soruşur ki, maddənin kütlə payını, omeqanı soruşur. Və maddənin əvvəl biz nisbi molekul kütləsini, yəni molar kütləsini bilək, böyük yem natrium OH bərabərdir 40-a. Ondan sonra bu düsturda omeqanı tapanda, omeqa bərabərdir CM bölünsün 10 ρ. Yəni yerinə qoyanda, burada da 3 vurulur 40-a edir 120, onu da 1,2 vuranda 12, 120-ni də 12-ə böləndə edəcək 10%.